Yaxın vaxtlarda Rusiyanın illərdir dünyaya bəxş etməyə hazırlaşdığı Armata tankının təbliğat kampaniyası gözlənilməz bir vəziyyətlə qarşılaşıb. Baş nazir müavini Yuri Borisovun T-72 tanklardan bazarda böyük tələbat mövcud ikən, niyə görə ordunu Armata ilə doldurmalıyıq bəyanatından sonra sonuncunun daha baha olması ilə əlaqədar ordunun bu tankları əldə etməsindən imtina etməsi hamı üçün kifayət qədər gözlənilməz oldu. İllərdir ki, ən yüksək səviyyədə Armata tankının üstün xüsusiyyətlərindən bəhs edilirdi. Lakin bir anda məlum oldu ki, bu tank heç də Rusiya ordusuna lazım deyil. İlkin mərhələdə 2300 ədəd tankın alınması nəzərdə tutulsa da, sonradan bu rəqəm 100-ə qədər azaldıldı. Hazırda isə orada yalnız 20 ədəd Armata tankı var. Lakin onlar döyüş üçün yox, yalnız paradda göstərmək üçün nəzərdə tutulub. Təbii ki, burada başqa məsələ yalnız tankın baha olmasından getmir. Silah bazarında keyfiyyətli bir vasitənin qiymətinin baha olması hazırda əsas rol oynamır. Deməli, burada daha ciddi texnoloji və təşkilatı problemlər mövcuddur. Bütün hərbi və siyasi rəhbərliyin dəfələrlə vəsf etdiyi tankdan ordunun birdən-birə imtina etməsi dünya silah bazarında həm bu markanın, həm də Rusiya zirehli vasitələrinin nüfuzuna ciddi xələl gətirdi. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, 18-19-cu illərdə yalnız T-80 və T-90 tanklarının satın alınması, T-72 tanklarının B-3 modifikasiyasına qədər modernizasiya edilməsi nəzərdə tutulub. Bu tankın hazırlanmasını və sınaq müddətini izləyən biri kimi, hələ də Armata ilə bağlı müxtəlif məlumatlar verilir və bu tankın ordu silahlanmasına qəbul edilməsi dəqiqdə məlum deyil. Qərb mütəxəssisləri də Armatanın rəqibi olan Amerikan Abrams tankları barədə müzakirələr aparır. Abrams yaşına görə heç də cavan deyil. Düzdür, Abrams T-72-dən cavandır, amma bir o qədər də yox. Ehtimal edilir ki, 20-ci illərin ortalarında Birləşmiş Ştatlar Zirehli Parkının əsasını General Dynamics Land System tərəfindən hazırlanan M1A2 SEP-4 tankları təşkil edəcək. Onlar SEP-2 silahlı qüvvələrdə olan və SEP-3 istehsala yaxın olan tankların bazasında quraşdırılmalıdır. Lakin M1A2 SEP-4 tankı mövcud Abrams kimi görünəcək. Əla təhlükəsizlik xüsusiyyətlərinə və insansız gülləyə sahib Armata tankının yüksək hərəkətlik xüsusiyyətləri də göstərilir. Rusiya özünün belə gözləmədiyi ən orijinal və gözlənilməz göstəricilərə malik tankı yaratdığını iddia edir. Onlar T-14 Armata və M1A2 SEP-4 Abrams tanklarının oxşar texniki xüsusiyyətlərinə və döyüş keyfiyyətlərinə malik olduğuna inanırlar. Nəticədə, bu döyüş maşınlarının heç birinin rəqiblə müqayisədə ciddi üstünlüyə malik olmadığını demək asandır. Absurd olan isə mövcud bir tankla sonu bəlli olmayan layihənin qarşılaşdırılması və müqayisəsidir. Amma Amerika bu tankla bağlı başqa yola əl atıb və Armatanı Amerikalılar başqa formada təqdim edir. Amerikanın nəşirlərində Rusiyanın perspektiv tanklarının imkanlarının hipotetik döyüşdə çox yüksək olduğuna rusları inandıraraq onların başlarının altına yastıq qoyur. İkincisi, T-14 Armata layihəsinin müəllifləri və istehsalçı şirkət yeni zirehli vasitəni həm Rusiya, həm də dünya silah bazarına çıxarmaq üçün vaxtından əvvəl marketinq fəaliyyətinə başlayır. İstənilən halda, sınaqların tam silsiləsini keçirib, tamamlamadan tankın yaradılması haqqında danışmaq ciddi hesab olunmur. Bu sınaqlar haqqında etibarlı məlumatlar da mövcud deyil. Bütün sınaqlar başa çatdıqdan və texniki taktiki xüsusiyyətlər tam təsdiqləndikdən sonra seriya istehsalından danışmaq mümkündür. Tankın hazırlanmasının daha əvvəl müzakirə edilməyə çevrilməsinə baxmayaraq, real işlərə hələ 2011-ci ildə başlanıldı. Təbii ki, qısa bir zamanda onlarla təşkilat tərəfindən müxtəlif inkişaf və sınaq mərhələlərinin hamısının keçirilməsi real görünmür. Armat ətrafında baş verənlər onu göstərir ki, prinsipal yeni bir tankın yaradılması çox mürəkkəb bir sistemdir.
Burada sınaq və nizamlanma tələb edən çoxlu sayda yeni sistemlər, mexanizmlər mövcuddur. Tankın hər bir sistemi yeni olmalıdır. Mühərrik, silahlar, nişangah sistemləri, mühafizə kompleksi, tankı idarə etmə və məlumat sistemi, döyüş sursatı və s. və ilə axır. Bütün bunlar onlarla müxtəlif təşkilat tərəfindən inkişaf etdirilir və hazırlanır. Hansısa bir detalın və ya sistemin hazırlanmasında uğursuzluq yaransa, tank hazır olmayacaq. Əlbəttə, hər bir ordu kimi Rusiya kimi iddialı bir ölkəyə yeni tank lazımdır. Lakin T-64 tankından sonra hələ də yeni nəsil tank hazırlanmayıb. SSR-in dağılmasından sonra miras qalan boksör tanklarının hazırlanmasında da müəyyən problemlər olub. Çünki SSR dağıldı. Armata həqiqətən də yeni nəsil tankdır. Lakin bu tankın konsepsiyasında əhəmiyyətli çatışmazlıqlar var. İstehsalçı onları aradan qaldırmaq və yeni bir keyfiyyət səviyyəsi əldə etmək üçün yol axtarır. Armata tankının bütün konsepsiyasını sual altına alacaq bir əsas texniki çatışmazlıq da var. Burada insansız güllə, yalnız elektron optik vasitələri idarə olunur. Bu cür tənzimlənən tank platformasında iki problem ortaya çıxır və bu minimumdur. Yalnız elektrik siqnallarının köməyi ilə güllənin idarə olunma sistemlərinin aşağı etibarlığı, müşahidə, hədəf alma və atəş açmaq üçün optik kanalların müxtəlif rejimlərdə real fəaliyyətinin mümkünsüzlüyü. Tank müharibənin döyüş maşınıdır və elektrik təchizatının itirilməsi imkanı kifayət qədər yüksəkdir. Əlavə olaraq enerji təchizatı sistemin zəif nöqtəsi də ola bilər. İstehsalçıların bu ideyanın təyyarələrdə tətbiq edilməsi, müdafiə etməsi isə tam absurddur və heç bir tənqidə qarşı dayana bilməz. Təyyarə tank deyil, onun istismar şərtləri də daha ağırdır. Əlavə olaraq, hər bir sistem 3 və ya 4 qat ehtiyat kanalla təmin olunmalıdır. Video siqnalları və həcmli görünüşün ötürülməsinin elektron vasitələri hələ optik kanal səviyyəsinə çatdırılmayıb. Belə bir kanala sahib olmayan nişangah kompleksi müəyyən mənfi cəhətlərə də malikdir. Bu çatışmazlığı boksör tanklarında aradan qaldırmaq üçün tank komandirini və tuşlayıcının hərəkətlərinin tam təkrarlanması üçün topa əlavə sadə nişangah quraşdırılmışdı və bu, bütün sistemlərin sıradan çıxdığı halda atəş açmağa imkan verirdi. Tankı yalnız termal kameralardan istifadə edərək idarə etmək sınağı da göstərdi ki, düz televiziya görüntüsü səbəbindən tankı sürmək demək olar ki, qeyri-mümkündür. Sürücü mexanik getdiyi yolu hiss etmir. Kişi görməkələr kimi əhəmiyyətsiz maniyələr belə onu çıxılmaz vəziyyətə salır. Dairəvi 3D həcmli görüntü qurulması problemi həll edilmədi. İsrail Merkava tanklarında bu məsələ öz həllini tapıb. Bu tanklar üçün istehsal olunan Iron Vision sistemi tankın perimetri üzrə yerləşdirilən çoxsaylı kameralardan qəbul etdiyi siqnalları kompüter vasitəsilə 3D həcmli görüntü yaradaraq onu tuşlayıcının dəbilqəsinin üstündəki ekrana yönəldir. İmumilikdə, Armata tankları 80-ci illərdə boksör tankları üçün planlaşdırılan informasiya idarə etmə sisteminin elementlərini özündə birləşdirən konsepsiyanın tətbiq etdiyi tank layihəsi olmalıydı. Uzun illərdən sonra bu layihəni həyata keçirmək mümkün olmadı. Bu tanklarda tətbiq olunan ən vacib element, müxtəlif səviyyəli komandirlərlə qarşılıqlı əlaqə yaradaraq səmərəli hədəf bölünməsinə və göstərilməsinə imkan verən tank bölmələrinin idarə etmə sisteminin tətbiqi idi. Bütövlükdə bu tank da boksör layihəsi kimi baş tutmadı. Digər səbəbdən də yaxın zamanlarda bu həqiqətən də məlum olacaq. Lakin armata tanklarında tətbiq edilməsinə nəzərdə tutulan yeni texnoloji tətbiqlərin silahlanmada mövcud olan digər zirehli texnikanın modernləşdirilməsində istifadə olunması təbii ki, mümkündür. Ermənistanın Su-30 SM təyyarələrini alması istəyi barədə xəbər vermişdik. Düşmənin bu alış-verişinin reallaşması mümkündür. Rusiya Ermənistana kredit ayırır, bu kredit 100 milyon dollara bərabər olur və bu məbləğə də ermənilərə təyyarə satır. Bəlli oldu ki, ermənilər bu məbləğə 4 təyyarə ala bilər, hərçənd ki, ermənilər 12 təyyarə istəyir. Müasir dünyada və ya döyüşdə 4 təyyarə nə deməkdir? Faktiki heç nə. Çünki bir təyyarənin vurulması bu aviaparkın 25%-nin məhv olması deməkdir. Yeni Su-30 SM parkının 1/4-ünü məhv etmək. Amma burada başqa maraqlı məqam da üzə çıxır.
Aydın məsələdir ki, ermənilər bu təyyarələri almaqla Azərbaycanın havada tam üstünlüyünə bir az da olsa çatmaq istəyir. Çünki ermənilərdə olan təyyarələrin sayı və keyfiyyəti Azərbaycana qarşı duruş gətirməyə imkan vermir. Üstəgəl, Azərbaycan çox güclü hava hücumundan müdafiə qüvvələrinə malikdir. Və Su-30 ya Qarabağ səmasında görsənsə, ya da başqa istiqamətdən Azərbaycanın hava sərhədini pozsa, onu növbəti vur komandir vur əmri gözləyir. Və bu dəfə Zenit raket qüvvələri erməni Su-30-unu bir yığın metala çevirə bilər. İstisna etmək olmaz ki, cavab olaraq Azərbaycan ya hava hücumundan müdafiə qüvvələri üçün daha müasir Zenit raket kompleksini yiyələnsin, ya da adekvat olaraq yeni təyyarələr alsın. Məhz bununla bağlı bir sıra şərti ekspert fikirləri Aznet'də, Azərbaycan dilli internet resurslarında səslənirdi. Amma bu səslənmələrdə və hətta ekspert fikirlərində yanlışlıqlar var. Bəzi ekspertlər, daha dəqiq desək, özünü ciddi cəhdlə ekspert kimi tanıtmaq istəyənlər var gücü ilə sübut eləməyə çalışırdı ki, Azərbaycan eyni sinifdən olan F-16 almalıdır. Bax, burada əsas söz və eyni zamanda ən səhv söz eyni sinifdir. Çünki hər iki qırıcı olsa da, Su-30 və F-16 eyni sinifdən deyil. Dırnaqarası ekspertlərimiz iddia edir ki, F-16'nın son modernizasiya olunmuş variantı az qala 5-ci nəsildir. Lakin burada da bu şəxslərin bu və ya digər texnika və ölkəyə olan sevgisindən xəbər verir. Kimisə F-16 xoşuna gəlir və ona elə gəlir ki, F-16 qədər gözəl təyyarə yoxdur. Amma Fransanın Dassault Rafale, İsveçin Saab Gripen və hətta Avropanın birgə istehsal etdiyi Eurofighter Typhoon F-16-dan geri qalan təyyarə deyil. Deməli, burada daha çox dünya aviasiyasından xəbərdar olmaq mütləqdir. Çin son zamanlar rəqabətə davamlı təyyarələr istehsal edir. Amma bizim ekspertlər bunu nəzərə almır. Səbəb sadədir. F-16 başqalarına nisbətən daha çox reklam olunub. Bu səbəbdən dırnaqarası ekspertlərimizin gözü F-16-nı tutub. Hedef numarası. Hedef numarası 6 devam ediyoruz. 5 piki kazanacağım. Anlaşıldı. Hedef numarası 6 olacak. 24 yıldan imbat olacak. Bomba ayrıldı. F-16 və Su-30-u eyni sinif olmasına gəlincə, Su-30 ağır, F-16 yüngül qırıcıdır və onların hər birinin müharibədə öz tapşırıqları var. Su-30 daha çox F-15 Eagle ilə fərqə qoyula bilər ki, bu daha düzgün addım olardı. F-16 isə bizim silahlanmada olan MiG-29 ilə fərqə qoyulmalıdır. Çünki onların hər ikisi yüngül döyüş təyyarələrdir və bu tip təyyarələr daha çox cəbhə xətti üzərində hava üstünlüyünü ələ keçirmək üçün nəzərdə tutulub. Bəli, F-16 C Block 52 avionikasına görə güclü təyyarədir. Amma bu təyyarə bizə satıla bilərmi? Bu təyyarənin alınması ilə bağlı ortalığa çıxan məsələlər nə dərəcədə çətinlik yarada bilər kimi suallar ilk olaraq öz həllini tapmalıdır. Digər tərəfdən, hansısa texnikanın alınması bizim üçün hərbi doktrina tərəfdən müəyyən edilir. Bəli, Azərbaycan daha da güclü təyyarələr, elə həmin Su-30 və Su-35, eləcə də Avropa və Çin, həmçinin Pakistanın istehsal etdiyi təyyarələri ala bilər. Bu, ölkənin öz marağındadır. Bu səbəbdən tələsməyə dəyməz. Ermənistanın alacağı Su-30SM hərbi pariteti heç bir vədə pozmur. Azərbaycanın aviaparkını üstələmək Ermənistanın iqtidarında deyil. Bu səbəbdən 4, hətta 12 Su-30 Ermənistana baş ağrısından əlavə heç nə vermir. Hətta bu təyyarələrin sayı çox olsa belə, bu Ermənistan iqtisadiyyatına əlavə zərbə deməkdir.
təyyarə hətta yerdə dayananda belə əlavə xərç tələb edir. Rusiyanın Ermənistana sata biləcəyi 4 ədəd təyyarənin kadrları və onların texniki vəziyyəti barədə məlumatlar əldə ediləndə bəlli oldu ki, bu təyyarələrin ciddi təmirə və modernizasiyaya ehtiyacı var. Başqa sözlə desək, bu təyyarələr yenicə zavoddan çıxan məhsul deyil və onların planeri uçuş ehtiyatını artıq keçib. Eləcə də, Su-30 uçuş zamanı mürəkkəb olduğundan xüsusi bacarıq və vərdiş tələb edir. Bu səbəbdən Su-30 qəzaya meyilli təyyarə sayılır. Su-30 təyyarəsinin ən son qəzası da elə erməninin adı ilə bağlıdır. Ötən ilin may ayında Suriyada xidmət aparan Rusiyaya məxsus Su-30 təyyarəsi qəzaya uğradı. Pilot əslən erməni mayor Albert Davidyan idi. Bir sözlə, ermənilərin Su-30 sevdası elə ermənilərin özü üçün böyük problem yaradacaq. Bu gün cəbhə xəttində vəziyyət silahlı qüvvələrimizin tam nəzarət altındadır. İndi təmas xəttdə yerləşən hərbi birləşmələrin maddi texniki bazasının gücləndirilməsi istiqamətində mühüm addımlar atılır. Səngərdə xidmət nə qədər çətin olsa belə əsgərlərimizi heç bir çətinlik qorxutmur. Sutka ərzində fasiləsi olaraq xidmət edən əsgərlərimiz öz xidməti döyüş postunda hər an düşmənin qarşısını almağa hazırdırlar. Bugün Səngərdə döyüş növbəsi çəkin əsgərlərimiz bir an olsun belə düşməni nəzarətsiz qoymur. Bu əsgərlərin hər birinin qəlbində müqəddəs bir his, vətənə məhəbbət hissi var. Onları bu torbağa bağlayan da elə budur. Qarşı tərəfdən hər an təxribat ola bilər. Bunu yaxşı başa düşən qəhrəman əsgərlərimiz düşmənin mövqeylərini daim nəzarətdə saxlayır. Yayda qızmar günəşin hissisində cadar-cadar torpaqlarımıza baxıb, qupquru dodaqlarını dişləri ilə sıxaraq, onlara öz susuzluğunu unutduran da, qışın soyuğunda çılpaq qalan bu yerlərə baxara hiddətindən üşüməyə qoymayan da bu hissdir. Ön xəttdə əsgərlərimizə döyüş hesabatı çatdırılır, tərkəs qaydaları başa salınır. Daha sonra isə əsgərlərimiz silahların doldur və boşalma məntəqəsində silahlar doldurulur, post başçısı tərəfindən döyüş mövqeyinə çıxarılaraq, xidməti döyüş tapışığını yerinə yetirirlər. Gecənin gündüzün fərqinə varmadan ön xəttdə Səngərdə xidmət edən əsgərimizdən yaxından tanış olaq. Hal-hazırda düşməni müşahidə edir, özündən də yaxından tanış olaq. Günün 24 saat ərzində düşmənin postunu müşahidə edərək hər hansı hadisə baş verdikdə dərhal post başçısına məlumat verib və hər həmin hadisənin qarşısını alırıq. Çətin deyil, qorxmursan ki? Xeyr, bizə şərəf. Bizim burada xidmət aparmamız əsl şərəf hissi duyuruq. Biz burdan xidmət aparmağımızla. Halal olsun sənə. Sən də buyur bizim efir vasitəsilə ailə üzvlərinə salamını çatdır. Öz ailəmə, atama, anama, qardaşlarıma, qohumlara hamısına salamlarımı çatdırıram. Onlar fəxr eləsinlər ki, oğlu ön yerdə, ən şərəfli yerdə xidmət aparır. Halal olsun sənə. Xidmət doğrular. Buyur xidmətini davam et, müşahidəni apar. Mən baş atıcı əsgər Zəkiyev. Zəkiyev neçə aydır xidmət edir? 10 aydır. 10 ayda Səngər həyəti, bu xidməti döyüş postu sənə nə öyrətdi? Nə anladın? Vətənpərvərliyi öyrətdi mənə. Qürurlu olmaq öyrətdi. Qürurlu olmaq öyrətdi. Düşmənə qarşı daha da nifrət simatı və... Qorxmursan ki? Xeyr, heç şey... Müşahidə etdiyin zaman nə düşünürsən? Bax, düşmən postlarıdır. Qabarda bizim itilmiş torbaqlardır. Onun geri qayıtmasına var, nə keçir daxilindən? Biz hər an, hər dəqiqə Ali Baş Komandanın əmrini gözləyirik ki, bizə əmr versin, biz işğal olunan torpaqlarımızı hər an azad edək. Allah
Sağ olsun, sənə xidmət doğrular. Buyur, sən də bizim efir vasitəsilə ailə üzvlərinə salamlar çatdır. Ailəmə, öz dostuma, dostlarıma, hamısına salam göndərirəm. Vətən keçində durduğum üçün qürurluyum. Allah olsun, sənə xidmətlə uğurlar. Buyur, müşahidən davam et. Biz də çıxaq. Belə, əziz tamaşaçılar, öz xidməti döyüş postunda xidmət edən əsgərlərimizin bir amalı var. Tez bir zamanda əmr gözlülər və irəli atılmağa hər zaman hazırdılar. Yaşasın bizim Azərbaycan əsgəri. İşğal olmuş ərazilərimizdə mövqe tutan ermənilər Azərbaycan əsgərinin nəyə qadir olduğunu çox gözəl bilir. Bu səbəbdən açıq döyüşdən çəkinən düşmən ara sıra təxribat törədir, sözsüz layiqli cavablarını da alırlar. Çünki onları bu torpaqlara bağlayan heç nə yoxdur. Ancaq bu əsgərlərin hər birinin önündə baba yurduları, arxada isə əzizləri var. Ön xəttə döyüş növbətçiliyi döyüş nizamnamələrinin tələblərinə uyğun qurularaq təşkil olunub. Xidmət çətin olsa da əsgərlərimiz qətiyyətli şəkildə xidmətlərində ayıq sayılı göstərərək düşməni daim nəzarətdə saxlayır. Səngərdə xidmətin təşkilinə bağlı istədiyimizə məlumat verəsiniz, buyurun. Səngərdə xidmət nə qədər çətin olsa da, bu bizə şərəf verir, qürur verici bir xidmətdir. Mən fəxr edirəm ki, bugün Səngərdə düşmənlə üz-üzə dayanmışam, torpaqlarımız azadlığı naminə daim döyüşə hazıraq. Düşmən tərəf müşahidə olunurmu, izlənilirmi? Buna necə hazırsınız? Buyurun. Biz fasiləsiz 24 saat ərzində gündüz gecə fərqi yoxdur, düşmənin bütün fəaliyyətini izləyirik və hər an bütün təxribatın qarşısını almağa hazırıq. Döyüş ruhu necədir? Yəni, hər an irəli atılmağa hazırsınız mı? Hər an hazırıq, hər an. Biz bunun üçün buradayıq. Biz hər an hazırıq, istəyir əsgərlərim, istəyir də mən. Hər an hazırıq, öz torpaqlarımızın azadlığı uğrunda hər an hazırıq. Yəni, 24 saat fasiləsi olaraq xidmət edirsiniz. Amma asilə vaxtın təşkili necə olur burada? Təbii ki, Səngərdə asilə vaxtın təşkilinə söhbət gedə bilməz. Qardaş münasibətindən istəyirdim bundan bağlı dəriz, əsgərlər arasında. Biz əsgərlərlə bizim münasibətimiz əlbəttə ki, qardaşlıq münasibətidir. Onlar bizim balaca qardaşlarımızdır. Daimi də bir-birimizlə həmişə, yəni can deyib can eşidirik. Çünki biz bugünkü gündə əsgərlimizə öz silah yoldaşımız kimi baxırıq, başqa bir cür baxa bilmirik. Ona görə bizim münasibətimiz tam yüksək səviyyədədir. Biz daimə demək olar ki, Səngərdə oluruq. Əsgərlərlə bir təmasda oluruq, onların mənəvi psixoloji vəziyyətinin yüksək olması ilə əlaqədar həmişə daimi söhbətlər aparırıq. Bəli, bugünkü gündə Azərbaycan ordusu yüksək səviyyədə mənəvi psixoloji vəziyyəti çox yüksəkdir. Çünki onlar bilir ki, bizim torpaqlarımız ermənini işğalı altındadır və bu hər an onlar əllərində silah, Cənab Ali Başkomandanın komandası altında torpaqlarımı azad etməyə uğruna hazırdır. Bəli, bugünkü gündə Azərbaycan ordusunun əsgəri böyük demək olar ki, hərbi biliyə, savada malikdir. Özlə bir anda düşmənin səngərinə atılmağa hazırdır. Biz komandirlərlə daim onların yanındayıq, onları dəstəkləyirik. Çünki Azərbaycan ordusunun əsgəri yüksək şücaətli əsgərdir. O daim döyüşə hazırdır. Siz hər an irəli atılmağa hazırsınız. Bəli, hər an mən də, bütün əsgərlər də, komandirlərimiz də irəli atılmağa hazırıq. Çünki bu qürur, bu həmişə bizdə var. Şərəf bizdə var. Biz buna daim hazırıq. Bizim bazarımız da var, qüvvəmiz də var. Ordumuz da hazırdır və bugünkü gündə buna da hazırdır. Səngərdə gördüklərimiz və müşahidələrimiz onu deməyə əsas verir ki, Azərbaycan əsgəri öz xidməti döyüş postunda hər an hər bir şeyə hazırdır. Vətənə şərəf və layiqətə xidmət edən əsgərlərimiz düşmən tərəf müşahidə edir, izləyir. Əgər düşmən tərəfdən atəşkəs pozularsa, düşməni cavab atəşi ilə susturmağa hər an hazırdırlar. Səngərdə isə xidməti döyüş tapışının icrası hələlik davam edir.
Hərbi hissədə xidmətin təşkili ümumqoşun nizamnamələrinin tələblərinə uyğun qurularaq hərbi qulluqçuların ixtiyarını verilib. Gələcəkdə kazarmada ümumiyyətlə hərbi hissənin ərazisində yaradılan şərait şəxsi heyətin xidməti vəzifələrinin daha keyfiyyətlə yerinə yetirilməsinə zəmin yaradır. Hərbi hissədə şəxsi heyətin sosial şəraitinin yaxşılaşdırılması komandanın daim diqqət mərkəzindədir. Aparılan kompleks tədbirlər nəticəsində şəxsi heyətin normal xidməti üçün bütün şərait yaradılıb. Bugünkü texniki hazırlıq mövzumuz İqla S-9-38 Zenit raket kompleksinin təyinatı taktik texniki xüsusiyyətləri. Xüsusi ixtisas dərslərində əsgərlərə ətraflı məlumat verilir. Dərslər peşəkar zabitlər tərəfindən aparılaraq əsgərlərə silahların taktik və texniki xüsusiyyətləri öyrədilir. Hərbi hissədə atəş hazırlığından sinif otaqlarında ayrı-ayrı mövzularda plana uyğun dərslər keçirilir. Taktiki hazırlıqdan sinif otağında olan əsgərimizlə də tanış olaq, ondan da öz fikirlərini öyrənək, yəni dərsə necə qavrayır, öz bilik və savallarını necə artırır, peşəkar zabitlər necə dərs keçirlər, ondan bağlı əsgərimizdən öyrənək. Özünü təqdim et. Əsgər Qafarov George. George, nə millətsin? Azərbaycan. Ad biraz çaşdırdı mən ona görə. Adın uzun tarixçəsi var. Bu dərsdə nəyi öyrənirsən və hansı dərsləri sizə keçirlər, aşılayırlar? Bununla bağlı istərdim danışasam buyurun. Hava hücumundan müdafiədə biz 9K338 daşınan Zenit raket kompleksini öyrənirik. Taktiki hazırlıqdan peşəkar zabitlərimiz bizə xüsusi həm praktiki, həm nəzəri dərsləri keçir və çalışırıq bu dərslərə mükəmməl şəkildə hazırlaşaq. Neçə ayda xidmət edirsin? Artıq 10-cu ayındayım. 10-cu ayda tam peşəkar bir əskərsən? Əlbəttə hazıram, döyüşə də hazıram. Allah olsun sənə. Sən də buyur bizim efir vasitəsilə ailə üzvlərinə salamını gör. Sizi çox istəyirəm, hamıya salamını göndərim. Bu dərslərin keçirilməsində başlıca məqsəd nələr ibarətdir? Bu dərslərin keçirilməsində məqsəd digər ixtisaslarda olduğu kimi biz hava hücum müdafiə ixtisası olaraq tabiəsində olan əsgərləri daimi hava döyüşünə, hava hücum vasitəsinə qarşı döyüşə hazırlamaq və verilən tapşırıq vaxtında yerinə yetirməkdir. Hamımız Azərbaycan ixtisasına xidmət edirik. Bu dərslərin öyrədilməsində başlıca məqsəd gələcəkdə bu əsgərlərdən peşəkar hərbi qulluqçu yetişdirməkdir. Hərbi hissəmizə yeni gəlmiş əsgərlərin olmağına baxmayaraq, peşəkar zabit heyəti onların gələcəkdə möhkəm, iradəli bir hərbi qulluqçu olmaq üçün əlinə gələn edilir. Onlarla gündəlik olaraq döyüş hazırlığı üzrə dərslər, istər mənəvi, psixoloji hazırlığı üzrə dərslər keçirilir. Əsgərlərimiz də öz vəzifə borclarını layiqincə bilir və yerinə yetirirlər. Hamımız biz Azərbaycan ordusuna xidmət edirik və bundan fəxr və qürur hissi duyuruq. Sizə xidmətdə uğurlar. Çox sağ olun. Bəli, şəxsi heyətin hal-hazırda olan mənəvi psixoloji vəziyyəti çox yüksəkdir, döyüş ruhu yüksəkdir, qarşıya qoyulan tapşırıqları yerinə yetirməyə hər an hazırdır. Bildiyimiz kimi, aprel döyüşləri bizim ordumuzun şanlı tarixidir və biz bu torpaqlarımızı əvvəl-axır düşmən torpağından azad edəcəyik və bütün şəxsi heyət Ali Baş Komandanın əmrini yerinə yetirməyə daima hazırdır.
Çəkilişlərimizin sonuna yaxın yağış yağmağa başladı, amma bu yağışın yağmağına baxmayaraq hərbi hissədə xidmət öz axarında davam edir. Hərbi hissədə hərbi qulluqçular üçün yaradılmış bütün xidməti şərait öz qaydasında, tam təminatı ilə öz yerindədir. Hərbi hissə isə istənilən an bütün döyüş əmrini yerinə yetməyə hər an hazırdır. Bu həftəlik bu qədər. Gələn həftə isə digər qoşun növlərindən danışacağıq.